Cənab prezident, bu mənim sizə ikinci video müraciətimdir. Birinci müraciətim Ali Məhkəmənin qarşısında olmuşdu 4 ay öncə. Oğlumun günahsız yerə həbsdə qalması barəsində çox dəfələrlə şikayət ərizələri yazmışam. Bütün instansiyalara heç bir cavab gəlmir. Ona görə mən məcbur qalıb sizə video müraciətimlə fikrimi, sözümü çatdırmağa çalışacağım ki, ta ki mənim sözüm sizə çatana qədərdir. Mənim birinci video müraciətimdən sonra Ali Məhkəmənin sədr müavini Çingiz Əskərov və Şahin Qəhrəmanov qəbuluna çağırdı və mən orada şifahi olaraq bütün problemlərimi onlara dedim. Onlar da mənə iş materiallarını götürüb tanış olduqdan sonra mənə cavab verəcəkdir. Mən Ali Məhkəməyə getdim və Ali Məhkəmədə məni Şahin Qəhrəmanov yenə də qəbul etdi və nəticə barəsində də mənə heç bir şey demədi. Zatən mən nəticə barəsində yaxşı bir şey onlar tərəfindən gözləmirəm. Mənim oğlum polislərin girovundadır və polislərin sifarişi ilə də həbs olunub. Xahiş edirəm bu işə düzgün nəzarət aparsın, ədalət qanun çərçivəsində bu işi həll etsinlər daxildə, bu rəzilliyi daxildə həll etsinlər. Məni məcbur edib efirlərə çıxmağa məcbur etməsinlər ki, mən sözümü sizə çatdırım. Cənab prezident, oğlum İlkin Xudaverdiyev narkotik maddəsi ilə şərlənərək Bakı Ağır Cinayətlər Məhkəməsinin qanunsuz və əsassız hökmü ilə 10 il azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsinin şikayətlərimizə baxmadı. Vəkillərin vəsadətini qəbul etmədi. Faktlarımızı, sübutlarımızı qəbul etmədən hökmü qüvvədə saxladı. Son ümidimiz olan Ali Məhkəmə Ağır Cinayətlər Məhkəməsinin hakimlərinin səhvini düzəltmək əvəzinə Ali Məhkəmənin hakimi Əziz Seyidov cinayətə aidiyyəti olmayan tanımadığımız adamın adını hallandırır və onun qorunma ssenarisini hökmün 5-ci vərəqinin axırıncı abzasında qeyd edir. Və indiyə qədər də hökmdə qüvvədədir. Yanvar ayından əlavə kasasiya plenumuna şikayət vermişik. Hələ də işin gedişatından xəbər yoxdur. Cənab prezident, bu cinayətin ilk günündən təkbətək, saniyə bə saniyə məlumatlayan əlimdə videolar və audiolar var. Oğlum günahsızdır, xəstə uşaqdır, hal-hazırda psixi durumu gərgin olduğundan sentral tip müəssisəsindədir. Xahiş edirəm bu işi nəzarətinizdə saxlayasınız. Təşəkkür edirəm.